Doğrusu bu məqamda durduraq söhbətimizi. Biz öz təsirliyimizi məhz canlı, muğanlı ifa edən xanəndəmizin köməyi ilə. Gənclər burada aha, iştirak keçirdə. Edir. Bugün bizim proqramımızda canlı ifa olacaq əziz tamaşaçılar. Artıq onlar öz yerlərindədirlər. Gənc xanəndə Nurlan. Nurlan, xoş gəlmişsiniz. Xoş gördük, sabahınız xeyir olsun. Nə ifa edəcəksiniz bizə? İnşallah bugün başa səsini ifa edəcəyim. Biz sizi dinləməyə hazırıq. Kaşların çaman güzeldi, dağlarda duman güzeldi, kaşların çaman güzeldi. Hüsnüne hiçbir söz olmaz, gözleri yaman güzeldi. Hüsnüne hiçbir söz olmaz, gözleri yaman güzeldi. Alıp kıralımı baştan geçme yormaz bu göz yaşta. Ürəkdən cana sevirəm, səni mən yaman sevirəm. Ürəkdən cana sevirəm, mənə gəl elə vəfaya, aşiqəm etmə cəfaya. Mənə gəl elə vəfaya, aşiqəm etmə cəfaya. Başına yanda, sana ben yarım deyende. Söyler başına yanda, sana ben yarım deyende. Sanıram dünya mənimdir, eline elinde yanda. Sanıram dünya mənimdir, eline elinde yanda. Ürəkdən cana sevirəm, səni mən yaman sevirəm. Ürəkdən cana sevirəm, mənə gəl eylə vəfaya, aşiqəm etmə cəfaya. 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 Thank you.
Teşekkürler Nurlan. Doğrudan da muhteşem bir ifade. Çok sağ olun.